Əsl küləkli Bakıdan salamlar. Bugün evdən çıxanda qravitasiya olduğunu bilməsəm, elə bildim həqiqətən külək məni uçuracaq. İndi yenə şəhərin mərkəzində bir qədər külək azdır, amma bizim evin yanında çox dəhşət. Heç mən çıxa bilmişəm. Bugün neyirik? Bugünkü vlogumuzun mövzusu nədir? Hara gedirik, neyirik? Çoxdandır eləmək istədiyim, çeklistimdə olan bir aktivitəni eləməyə gedirik. Bugün nə eləməyə gedirik? Bugün şam düzəltməyə gedirik. Ümumiyyətlə, mən şamları çox sevirəm. Bəzən gecələr belə söndürürəm qaranlıqda, evdə tamamilə şamlar yandırıram. Ona görə də qərara gəldim ki, öyrənim ki, bunu necə də düzəltmək olar. Ümumiyyətlə, mən belə handmade əl işləri düzəltməyi çox sevirəm. Uşaqlıqda da edirdim bunları. Evdə nə tapsam, onları toplayırdım bir araya. Topladıqlarımdan da bir əl işi nəsə hazırlayırdım, dekorasiya kimi. İndi getməliyəm, yeri tapmalıyam. Sonra yenə bir saat tez gəlmişəm. Nəyə görə tez gəlmişəm? Çünki gün planımda İctimai nəqliyyatla gəlmək var idi. Saçma baxın, var idi ki, İctimai nəqliyyatla gəlmək var idi. Amma ki, şöyle çıxanda fərqinə vardım ki, hava o qədər küləkdir ki, qərar gəldim taksi ilə gedim və belə olduğu təqdirdə də bir saat tez çatmışam. Çox qəşəngdir. 2 saat master class olacaq. 2 saatın sonunda hər şey öyrənmiş olacaq və ondan sonra da özüm gedib ləvazimatlar alıb başlayacağım düzəltməyə. Belə görək nə olur. Bu arada dostlar, vloglar çəkmək o qədər də asan şəraitlərdə olmur. O küləkli, fırtınalı gündə belə vlog çəkirəm. Ona görə də kanala abunə olmağı, bəyənməyi, şərh yazmağı unutmayaq. Dəstəklərinizi görmək məni çox sevindirər. Elə mən gedim yavaş-yavaş. Bizim ölkədə olan qəribəliklərdən danışmaq istəyirəm. Girdim buraya. Cəmi 5 saniyə ki, vlog çəkirəm də oradan su almaq mərhələmi göstərmək istəyirdim. Cəmi 5 saniyə keçməmişdi. Bir də baxdım ki, gəldilər ki, burada vlog, video çəkmək olmaz, video çəkmək olmaz. Dedim, okey, bəhlədim ki, necə videolar çəkirəm və s. Ki, mən bu 5 saniyəlik videonu sadəcə orada çəkib, bəlkə bir insana göndərirəm, bir şey almaq istəyirəm, onu məsləhətləşmək istəyirəm. Kimi şeylər də ola bilər, amma okey, başa düşürəm, qayda belədirsə. Sonra orada olan security gəlib yanıma ki, bəs çəkdiyiniz videonu mənə göndərin, nömrənizi mənə verin falan filan, yəni bu necə qayda qanunu başa düşmədim, mən də vermədim. Və dedim ki, əgər icazə yoxdursa, mən bunu paylaşmaram. Amma ki, mən yenə nömrəmi verirəm, sizin niyə video yoxdurum, yəni. Çox qəribə. Dostlar, bilən varsa, şərhlərdə mənə yazın ki, həqiqətən bizdə belə qayda yoxdur, paylaşmaq olmaz. Mağazada videolar, xüsusilə də böyük supermarketlərdən. Orada özüm bir anlıq şey istədim, böyle YouTuber'ım, çox belə izləyici kanalım var. Bu arada dostlar, mən vlog çəkərkən bu kimi hallarla təkcə belə yerlərdə qarşılaşmamışam, çox belə hallarla qarşılaşmışam. Və ümumiyyətlə, mən vlog çəkdiyim digər ölkələrdə belə hallar görməmişəm. Ümumiyyətlə, insanlar vlogun içərisində girirlər, söhbətləməyə çalışırlar, pozitiv bir vibe olur, amma burada tam tərsidir. Mən biraz üzüldüm. Dostlar gəldim, çatdım, çox qəribə küçələrə girmişim. Deyəsən, ama tez gəlmişəm belə. Mən ümumiyyətlə bu vlogla çox səmimi olmaq istəyirəm. Ona görə də hər şey olduğu kimi yaxşısı ilə, bəyəndiyim hissələrlə, bəyənmədiyim hissələrlə
davam eləməyi düşünürəm. Görək alınıda biləcəm. Dostlar, o kadar seçim var ki. Çok güzel. Moruklarımız da hazırdır. Bak ben de çıkacağım. Moruklarımıza çok kıymetli görünüyor. Bunların nişan güzel yerleştirecek. Ama kimse de sökmüyor. Gözümüz yok, bak görək alalım. A few moments later. Morukların rengi çok qəşəng alınıbdır. İki rengi falan karıştırmışam, ayarlamışam. Tam istediğim moruk rengi alınıb. Cebimiz de hazırlandı. Yanımdan çıxıb qalmışsın. Ortamımızın qəşəngliyi. Burada jasmin çayımız. Ben buradaki dağınıklığım. Malinalarımız gelir. Buzluda dolmağa. Yine dedim içindeki düşmeyin. Şamımız gelir donmağa. Bu arada dostlar, bu şam düzəltmə işi sadə görünə bilər, amma o qədər də zəhmətli, səbir tələb edən işdir. Amma çox maraqlıdır, çox mənə ləzzət edir, belə kreativ.
Çox sağ olsun bizə. Çox qəşəng master class keçdi. Dostlar, cheesecake'imiz yeməyə hazırdır. Yum. Ama ben bunu yandıracağım benim şamımda. Şamımız hazır oldu. Ben çok beğendim. Çok şirin oldu. Belə dostlar, şamımı hazırladım. Çox rəyimci oldu, çox bəyəndim. Ona görə də tag edəcəm. Harda, necə, hansı səhifə ilə gəlmişdim, necə elədi. Enerji, vibe çox qəşəng idi hər şey. Yəni təkcə gəlib burada şam hazırlamaq deyil də, orada masterclass keçən xanımın enerjisi falan çox əla. Ona görə çox xoşuma gəldi və hər şeydə detallıca izah elədi. 2 saatlı şam hazırlamaq öyrəndim. Şəklində yerləşdirəcəm. Bura çox şirin alınıbdır. Buradan gedim, acımışam. Gedim, atıştırmalı gedim. Entreye gedim. Bir vlogun da sonuna belə gəldik dostlar. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər sizə maraqlı oldusa, kanalıma abunə olmağı, bəyənməyi unutmayın. Dəstəklərinizi görmək məni çox sevindirər. Özünüzə yaxşı baxın. Növbəti vloglarda görüşənə qədər